Bir de sənə zəng vurar belə bir insan. Telefonunu götürmərsən. İndi işim var da. İndi sən yığırsan onu, o da götürmür. Bərabər eləməlidir. Bir-bir. Canı qutardı, rahatlaşdı. Məsələ bitdi. Sonra ikinci dəfə yığanda götürər. Mən işim var idi, amma mən də sənə yığdım, götürmədin. Axırı onu da dedi. Rahatlaşdı bu insan. Əvəz çıxmağı xoşlayır. Belə bilir, belə eləyəndə daha yaxşı olacaq. Əlinə sılan bir dənə gözəl kəlməsi var alicənab insanlar haqqında. Deyir, alicənab insan bilirsiniz kimdir? İzə vədə vəfa. Elə ki, vədə verdi, əməl eləyər. İndi birdən adam iş çıxar, bir, iki, indi başa düşdük. Amma qanunu budur ki, həyatının qanunu budur. Vədə versə, əməl eləyər. Həyat qanunu budur. Amma ikinci xüsusiyyəti. İzə təvaədə əfa. Birdən qarşı tərəf buna vədə versə, əməl eləməsə, əff edər, bağışlayar onu.